Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətilə Mədəniyyət Nazirliyi, Elm və Təhsil Nazirliyi Heydər Əliyev Mərkəzinin birgə təşkil etdiyi Uşaq İncəsənət Festivalının ikinci mərhələsi davam edir. Bugün Göygöl Milli Parkının ərazisində festival çərçivəsində tanınmış incəsənət xadimlərinin iştirakı ilə yay düşərgəsi təşkil olunub. Festival çərçivəsində ilk mərhələni uğurla başa vurmuş qərb rayonlarından olan bir qrup iştirakçı üçün Göygöl Milli Park ərazisində yay düşərgəsi təşkil olunub. Düşərgədə əsas məqsəd uşaqların asudə vaxtlarının səmərəli təşkilinə, festival iştirakçıları arasında şəbəkələşmənin təmin edilməsinə, eləcə də onların yay tətillərini daha maraqlı və əyləncəli keçirilməsinə şərait yaratmaqdır. Bu gəzintini təşkil edənlərə çox minnətdaram. Yaxşı ki varlar. Onlar olmasaydı biz uşaqları önə çəkən olmazdı. Yəni ki biz bura mən özüm bədii qiraət üzrə gəlmişəm, yəni şeir nominasiyası üzrə gəlmişəm. Çox gözəldir. Yəni ki çox razıyam. Mən burada çoxlu dostlarımı tapdım. Mən çox xəyanəndə qrupumuzdan. Elə bayaq onlarla qəşəng söhbət edirdik. Bura gələndə də qəşəng mahnılar oxuduq. Düşərgə müddətində uşaqlar üçün maraqlı və əyləncəli oyunlar, tanınmış incəsənət nümayəndələrinin ustad dərsləri təşkil edilib. Eyni zamanda həmin bölgənin mədəni tarixi yerlərində ekskursiya və intellektual yarışlar keçirilib. Qeyd edək ki, düşərgədə tanınmış incəsənət nümayəndələrindən Tarzan Sabuhi Cəfarov, Aşıq Samirə Əliyev və xanəndə Qəzənfər Abbasov, rəssam Yusif Mirzə, qirayətçi Kəmran Yunis və rəqqasə Tamilla Əliyeva iştirak edib. Qeyd edim ki, Uşaq İncəsənət Festivalında Azərbaycanın tanınmış incəsənət xadimləri tərəfindən burada yay düşərgəsində olan uşaqlara müxtəlif nominasiyalar üzrə master klas keçirilib. Şəhlə dodaqlansın güllərin qamı, yaşa ürəyin qarzı müçamı, belə boylaqda gəzən qədər nədər güzəliyə, nə həsrət tapar. Gənc Daş Kəsən İqtisadi Zonasından müsabiqəyə qatılmış, eyni zamanda ikinci mərhələyə yüksəlmiş uşaqlar üçün biz düşərgə təşkil etmişik. Düşərgənin formatı əslində çox sadədir. Sırf uşaqların əylənməsi, öyrənməsi üçün təşkil olunub və düşərgə çərçivəsində onların müraciət etdikləri nominasiyalar üzrə müxtəlif mütəxəssislər tərəfindən master klaslar keçirilir. Bu müsabiqə çərçivəsində həm bilik və bacarıqlarının artırılmasında iştirak edirik, həm də onların öz vaxtlarını əyləncəli keçirməsinə töhfə veririk. Xatırladaq ki, 3 turdan ibarət 22 nominasiyada 3 yaş qrupu üzrə keçirilən ölkənin ən böyük uşaq incəsənət festivalının ikinci mərhələsi avqust ayının sonuna dək davam edəcək. Festivalın final mərhələsinin də sentyabr ayı ərzində Bakı şəhərində təntənəli formada təşkil edilməsi nəzərdə tutulub. Məndən Nikdəcad, Rüfət Bayramov, Sənan Bəhrəmli, Aytəc Babayeva, ATV Xəbər, Göygöl.